Sağ olun izleyiciler, kanalımızın avretçileri. B-Liga'dayıq bu günləri. 2023 sezonu ikinci turdur və günün dördüncü oyunu. Günün dördüncü oyunda kimlər qarşılaşır? Ya göy nakitkalarda Elbayt Grup, Elbayt Grup komandasıdır və onların rəqibi kimdir? Onlar rəqibi sarı formada, sarı qara formada Füzuli FK komandasıdır. Hər iki komanda tam bayvay gəlib, tam bayvay gəlib. Daha doğrusu, daha aslına salamlar deyir Elvin Sərkərov, İboş müəllim salam deyir. Buradan amaya salamlar Aslan komandasına. Yavaş yavaş keçək, öz mövqeyimizi tutaq. Tak, tələsməyim, tələsməyim, dən çıxım. Ay, ayağımı zorla qalxıram, kubik düşüb barmağıma. Paramparça eləyəm o günün barmağımı. Zorla yeriyirəm. Hələ burada durmağım böyük şeydir, nərdivandan. Siyo, getdik, getdik. Bu günləri Füzuli komandası birinci oyundan sonra dərs götürdü, elə bir şeydir də, yoxa belə olmaz. Belə sastavla bu çempionatı oynamaq olmaz. Mütləq şəkildə güclü heyətlə oynamalıyıq. Və bu günə yığıb gətiriblər. Füzuli komandası demək, Polnu sastav gəlib. Demək, qapıda Div Nihat. Müdafiədə De Rossi Emin sağda oynayacaq. Solda Məmmədov Elməddin Ema. Hücumda Sərkərov Elvin İboş. Həsənov Zaur və Tosu. Hüseynov Sərvan Ziyad. Tak, əks tərəf, Göylər, Elbayt komandası, qapıda Bədəlov Namikdir, müdafiədə sağda Məzahir, solda Abdullayev Nuru, Zidan Nuru, bəli, tanımış, məşhur Zidan Nuru nəhayət ki, bir il fasilədən sonra, daha bir ildən çox demək olar, iki bir ildən çox fasilədən sonra yenidən yaşıl meydançalara qayıtdı, travması sağaldı və yenidən yaşıl meydançalara qayıtdı. Yaşıl meydançalara qayıtdı deməli. Hücumda da kim deməli? Hücumda deyəndə ki, deməli Nuru solda, sağda Məzahir, mərkəzdə Emin Abuşov. İhsan oradan oradan Asav, Eşel, Arturov və Pərvin komanda kaptanı. Pərvin. Zamiyyədə kimlər var? Zamiyyədə də Elnur komanda rəhbəridir Elbayt komandasının. Sarılarda isə, Füzuli komandasında isə demək Kamil, Rasim və Elnur. Elnur da qapçıistdir, Elnur da qapçıistdir. Bir də ki, tanınmış rəhbər, Füzuli komandası rəhbəri Çərkəz, Terri Çərkəz, bəli, Terri Çərkəz. O da zamiyyədədir bu günləri. Xaroş, gedirsəli sola, arxı yoyadı Emin Abuşov. Nuru, hoppa! Nurunun 40-dan çox yaşı var bildiyiniz kimi. Səhv etmirəmsə, yana səhv etmirəmsə. Veteran futbolçudur, onu dəhşət oyuncu istəyəni. Həvəssiyar divizyonda keçən sezon yana oynayanda bu oyuncunun ləqəbi Zidan idi. Nuru Zidan. Abdullayev Nuru Zidan. Bəli, Abdullayev Nuru Zidan. Nuru üçün, ana, oyunu görsən, ha. Deyə mən deyərəm, min zamana, gələ. Tosu. Anlaşmamamazlıq oldu. Zaharov zərbəsi, Bədəlov yerində. Arxıya, solcuna, qəşək. Aslanov gedir. Yax. Gedə bilmir. Tələsən, Zaharov da buradadır. Bu oyunlar hamı buradadır. Qapçıya nakitka verilir, deyək ki, indən, hə? Derosi. Zaur. Derosi. Sola, Tosu. Tabansko, Ema. Yəxsəli.
Alın bir yanda alın buradan ha. Mezahir altı düzgün başlamadı. Ema. Ema hoş. Yok. Gene neyse altı sefliği. Mezakir. Vay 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 ne olsun div. Div az galiba sepracaydı Ema. Ema gelir Ema gelir sola ver pas da sola iyi. Ay ay ay. Sala oraydı. Bu neydi öyle şeyleri. Tosa. Keşe zavrını oynadılar yok keşmedi. Arturo. Arturo. Arturo özü. Arturo. Arturo. Neydi. Ve div. Çoktan diye toylara gitmiyorum. Çoktan diye toylara gitmiyorum. Pudzi, pudzi bir deşir. Pudzi bir, oy oy oy. Az gala, az gala. Krikaşetten gireceğiydi bedel of haroş. Nura. Nura, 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 nura. Oy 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 oy. Çıt çıt. Çıt çıt mut çıt. Çıt çıt mut çıt. Çut çut mut çut. Çut çut mut çut. Ve bu günleri Cavit, diagonal Cavit buradadır. Kəlif Kamanın baş məhçisi kimi. Ay ay ay. Füzuli Kamanın baş məhçisi kimi gəlib. Bu günleri diagonal Cavit. Diagonal Cavit. Diagonal Cavit. Bağırmayın sola. Hema. Dosu. Dosu arkaya. Ve gitti. Div. Stadyon arkası geçek yonca de böyle bakıram. Geçek yonca var stadyon arkasında. Böyle bir tane normalini bırak. Koyunu bırakasan bir. Koyun sürüsünü bırakasan bir. Giye biraz. Qəşək yonca var stadionun. Bu div, div duran qapının arxasında qəşək yonca var. Qəşək yonca var özləh mən boydadır. Heç əl gəzdimirlər heç dərcə. Heç baxan yox. Yəni qoyun sözü bıraxsan qəşək onu eşir orada. Eşir eşir. İbaş. Dərəsi alamadı. Diagonal Cavit burada da bu günləri. Diagonal Cavit. Deyə oturub orada üçün. Deyir. Deyir, mən nəzarət edəcəm, nəzarət özüm edəcəm. İnspektorun işinə şəxsən deyir, özüm nəzarət edəcəm. Bildiyiniz kimi, Diagonal Cavit inspektorun işinə çox narazıdır. Yəni, bütün illər boyu keçirilən çempionatdır. Dardır daha doğrusu, çempionatlardır. Mən Cavit deyir, narazıyam. İnspektorun işinə narazıyam. Hamı hakimin işinə narazıdır. Cavit inspektorun işinə narazıdır deyir. Oy, baş! Ha. Diye düz saymır. Folları düz saymır. Özüm sayacağım. Arturo işen. Arturo. Arturo, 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 Arturo. Arturo, Arturo. Cedir. El. Nuri'ye bak, Nuri'ye bak. Rafsan Stiski. Veteran Skonçiz. Arkaya Zidan verdi. Şeyh verdi. Petelov. 0-0 de hesap. Ümumiyyətcə bu hər iki komanda həm Füzuli FK, həmçinin də Elbayt komandaları bu turnirdə favorit sayırlar. Favorit. İbaş. Oy, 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 oy. Bu Elbayt komandası bildiyiniz kimi Tağıyev Eşkin. Tağıyev Eşkin kimi yanda isimlər var. Yəni belə tipli oyuncular var. Əfəndiyev Eyyub, Tağıyev Eşkin, yəni bu tipli isimler var, yani bu isimler var bu komandanın zayıfkasında ve Tağıyev Eşkin hatta birinci oyunda gelip oynayıp əks tarafta ise əks tarafta Füzuli komandasında heyet kifayet kadar təcrübəlinskidir kifayet kadar təcrübəlinskidir komanda Qələbə Kubokunda da öz sözünü gösterdi, öz sözünü dedi
öz oyununu göstərdi. Burada bir dənə çatmayan Kamran Nəcəfzadədir. Bəli, o yoxdur. Bəli, tamam, əsas oynayan oyunçu istərdən biri. Kamran Nəcəfzadə. Nəcəfzadə. Kamran Nəcəfzadə. Kamran. Keçmədi. Derasi. Köşək. Dosu. Dosu gedir. Dosu gedir. Dosu gedir. Dosu bazı verdi. Ey. Əbədə alıb çıxardır. Pervin. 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 Arxıyanro. Hoppa. Məzahir. Ay ay ay. Artur. Az qala. Az qala. İboş. Dosu. Göylərə. Emin, bağırıq, bağırıq, Emin bəy, Emin gedir, mərkəzə pas verdi, yaxı keçmədi. Aslan Veyşən. Aslan Veyşən, yaxı. Zar, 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 iyi alınmadı, Emin. Hoppa, iyi, ay, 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 səni. Oy, Emin, yavaş yap. Oy, boş duqal, boş duqal, ay, dədə, vay, ala bu da qol, ala bu da qol. Arturo Elşen Aslano, bravo. Bravo, bravissimo. 1-0. 1-0, 1-0. Arturo, Arturo hesabı açtı. İşte. 1-0. Görəyini Fizulik Amanat cavabını olacaq. De Rossi. Ema. Sağa De Rossi. Zaur Əsənov. Bəs keçmədi. Setka. İboş Elvinlə Füzuli komandası. Heyət nədir? Arslan komandası. Bu sezon A Liqaya qoşula bilmədi. Ona görə də Elvin qaldı B Liqada. Füzuli Efka ilə bir yerdə. A Liqasına gedə bilmədi. Tosu, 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 tosu. Sağa. Köşey. Oy, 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 oy. Ay, sələ. Yox. Mərkəzə bir pas keçmədi. Ema. Axıya. Terasi. Məncə bu iki komandanın oyunu çox prinsipiallıq daşımalı. Niyə? Çünki düz indi bu mərhələdə indi ikinci turdur. Burada hələ tam deyək, komanda hələ bilmirlər, amma mən deyim ki, harcısa bu təxminən uji Sarıkəf Sarıkəf zamiyyəni səfirəmişdilər. Özü gelir, özü gelir. Yox, alınmadı. Oy, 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 sənəyəmə zahir. Deməli, bu komandla demə, harca bir 11-ci dövrdən sonra görəsiniz. Turnir cədvəlində yəni ilk 3 tur olacaq bu komandalar. Ona görə də bu komandalar arasında yəni son turlarda vaxtı dəhşət mübarizə gedəcək. Çempion uğruna yəni oynayan komandalarla. Baxaraq görək. Çox adam deyək ki, sən proqnoz verirsən, bir də gözlənirsən proqnozların vızın gəlir. Bir havaya püskürürsən boş-boşuna. Bu Liqası demişdim ki, çempion Zabat SD 2021-də gəldi, çempion oldu. Oy, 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 səy. Alab da girdi, bu da girdi. Tosu, Tosu, bəli, Tosu Hüseynov.
Dostu Hüseyin'e gol vurdu. Ve 1-1. 1-1. 1-1. 1-1. Ha dedim şimdi. Hoppa. Bir tane hemrelik kub okudu ki orada ben şampiyonun kabahsan tapa bilmirəm. Ha 2 sene ilde A Ligasına prognoz vermiştim. Oy oy oy. Söyleyip bu ilde prognoz verebilirim ki Fizuri komandası ile Elbayt komandaları bu ikisi komanda bir ile ikinci yeri bunlar götürecek. Yani bir ile ikinci yer bunlarında. Yani təxminən prognoz verdim. Div lay duvar div. Qapçı beyolar elə Əli. Əli elə bir lapatkadır. Əli elə bir lapatkadır. Əli elə bir iki lapatkadır. Lapatka şey olur belə başlığı. Əli elə bir lapatkadır ama. Nə gedir? Nə var. Əli elə bir lapatkadır. Vay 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 say. Zaur be Zaur Rəsanov. Çox yaxşı keçmişdim. Bədəlov. Nuro. Nuro. Geçişi krasavçı. Hoppa. Oy oy oy. Nəzi. Yaxı məzi. Nəzi məzi. 1-1-di bərə. 1-1-di. Gerosi. Və daha bir out. Zaur. Arxıya Zaykonyada Zaykonyada. Malayız. Gerosi. Zayka. Zayka. Oh, krasavçik. Ay. İboş. Serkerov İboş. Çeşmeli. Bostun ağır zöndü. Hoppa. Yema. Div. Gəzdirirlər. Beraber səviyyədə oyun gedir. Beraber səviyyədə oyun gedir. Yəni də beraber də hesab. Tabuda əks olunur. Nə top getdi ağır qulağa. İşte, nə olacak? Elnuru meydançıya bıraxdılar. Dərvin çıxdı. Ya sen külleli be bu. Tosuya bak ya. Tosuya bak. Deme. Adı 100 defa çevirmişim serdiler. O verdiği 20 mahtı hakkı çıkartmışım. Narahat olma. Tak deme. Tiyakıl al Zavit'te be. Dedim ki burada da baş meyçi. Öz oynamır, travmalıdır, deyir, mən olmaz. Afa Zapetkov deyir. Deyib ki, sənin kimi oyunçular meydansa o girə bilməz belə. Zəif uşaqlar oynaya bilməz. Sən çox güclüsən, sən ancaq Çempionlar Liqası belə yerlə get. Ancaq elə get. Belə zəif uşaqlar oynamasan. Bunlar deyir, sənin səviyyən deyil. Ona görə də ancaq məşqçilikdir. Ancaq deyir, bir müddət məşqçilik eləyəcəm deyir hələ ki. Barbeye bak. Sen Nur Özü'den bak. Bravo. Bravo veteran. Sen Sergerov. Cavit Diagonal. Diagonal Cavit. Tanınmış. Fizulinski. Mütəxəssis. Uzun bir atış. Ve burada işimi. Hema. Merkeze. Baş. Hey. Yax. Azayir. Getdi top. Top getdi. Yema. Sola getdi. De Rossi. Div. Sağ cinahla Yema.
hücum devam edəcək. Hücum devam edəcək. Ema özü, Tosu. Oy, Sari, Derasi, Sari, Tosu. Ay, Elnor çıxardı. Hələ bir şans yarandı mən bu mütəxəssisi. Cavid, Diagonal Cavid Fizurinski bəli bu. Profesional mütəxəssis. Tanımış dahi şəxsiyyət. Dahi şəxsiyyət. Cavid, müəllim. Bizimlədir bugün hələ. Bugünkü məclisdə bəli. Birazdan ona söz veriləcək. Bugünkü məclisdə ona söz veriləcək. Aksakala. Oy. Aksakala birazdan söz verəcəm. Narahat olmasın. İyi. Aslavişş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 
Ve Div çıkarttı. Bravo Div. Bravo Div. Bravo Div. Nuru. Arkaya. Köşey. Oy ay ay Tazu. Alınmadım. Alınmayan da alınmadı. Hoppa. Yaman Artur onu yaman bırakırlar. Artur onu yaman bırakırlar. Artur onu yaman bırakırlar. Arturun yaman bırakırlar. Arturu eşşir. Serdan Arturu eşşir. Oy oy oy. Müteşem bir pas. İyi. Ay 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 ay. Hema. Hema. Hema gelir. Hema sürat yakın. Hema gelmez. Ve sağa iyi. Ay ay ay. Ve sağa gel. Ne yapıyorsun abi? Ne oldu sana? Ne oldu böyle? De Rossi. De Rossi, De Rossi. Merkeze. Sozna. İyi. Ay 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 ay. Zaharun zarması. Değdi. Zaharun da beyni çölü batkar deliyif. Elnur topa çatacak mı? Yok. Komanda rehber Elnur. Elbayt komandası rehber Elnur. Ve sola gitti. Ema. De Rossi. Köşey. Oba. İbaş. Barba gider, barba gider. Yok. Ve Namik Bedelov. Dirvayne gidine. Cedvayne oyna. İbaş. Oba. Köstetecek. Kosu. Evet, tüfmüş hareket. De Rossi. Ayağımın ağrısından duramıyorum. Hemen kubik. Bar baş parmağıma yeter düştüse. Kurdu xeşil oldu da parmağım. Duramıyorum ayağım. Üstü sağ ayağım öldürür beni. Bir ter burada. Bir ter burada öyle. Tabağımın üstünde durmuş. Tabağımın üstünde. Ayağımı istemiyorum. Şey verim resmen. Oy oy oy. Kaşa Ema. Ema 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 Ema. Alınmadı. Arturo. Arturo Eşen. Arturo Arturo Arturo. Valla. Bu da Arturo Eşen. Bu da Arturo Eşen. Eşen. Hem Arturo'du hem Eşen'di. Hem de Eşen'di. Vakta stop. Vara bakılır. Böyle vara bakılır. Vaxta davam akışım var baxdım ve gol qeydə alınmadı. Qapçı. Qapçı. Xəttdən sərbəst zərbə. Reqlamentdən sərbəst zərbədir. Xəttin üstündən özdə. Ha? Всё, джентльмен, сайғы жест.
Verdiler Aga. Oldu, deyə qapını qoydu. Yenə Nihatın xətrinə dəydilər, yenə Nihatın xətri, beyin üçün Nihatın. Durmuram deyə, gedin oyna. Ged dur özün. Sürədə getdi day. Qapçı getdin. Əsas abunə olun, belə abunə like verin, abunə olun. Nuru müəllim bildiyiniz kimi, Zidan qardaşımız bildiyiniz kimi rəssamdır özü də. Çox profesyonel. Profesyonel rəssamdır özü, profesyonel rəssamdır. Bəli. Nə oldu? Qapçı dəyişdi. Qapçı dəyişdi. Qapçı Rasim. Qapçı Rasim qapıya keçdi. Və Elnur bağışlayın. Elnur bağışlayın. Elnur. Allah bağışlasın. Allah bağışlasın. Bəli. Elnuru qapıya qoydular. Məzahir. Məzahir. Ay, ay, ay. Girdi. Bu da Eyşən. Arturo Eyşəndir. Birini saymadınız, birini ama dayı, birini de vırdıq da, yok. Birini saymadınız, problem değil. Birinci hesab etti, birinci hesab etti. Kısa fasileden sonra yine birlikte işte, like verin, abone olun, paylaşın. Ve bizimle bizim kanalımızda kalın. Elinizi de neyin, kalın giymeyin. Komandalar deyərək, ikinci hissəyə aldıraq inşallah sudan budan. Sudan budan, filədlər getdi içəri. Ya, diagonal Cavidə sürdürə bilmədik. Çalışarıq oyundan sonra verək. Və Pərvin də burada da bizimlədir. Pərvin də deyib, udacaq, udmalıyıq. Bura nəyə gəlmişik? Udmağa. Nəyə udmağa? Oyun udmağa. Oyun udmağa gəlmişik. Oyun udmağa gəlmişik. Süham, ponu, bayı boyuski, hazırınski, iyi getdinski. İyi getdinski. Oy, öyüsü. Nəyə getdi. 2-1'di hesab. 2-1'di. 2-1'di hesab. Elbayt komandası öndədir. Derosi. Köşəyə yaxaya keçəndə keçmək olur. Zahor. Tema. Derosi, Zahor, Zayka. Derosi. Sola. Yox, keçə bilmədi. Çöldən. İbaş. Arxıya. Deməli, süzülük kamalası. Yetinə meydan için Kamil. Kamil daha var. Sen Kamil deyin. Sen de. Kamil meydan içiye daxil oldu. Zəif. Zəif uşaq böyle. Zəif uşaq. Meydan içiye daxil oldu. Çok zəifdi. Dağıtacak diye. Dağıtacağım diye. Buralara narahat olmayayım. Kovuracağım. Cavid. Diagonal Cavidin bəli, şəxsən bəslədiyi oyunçudur bəli, bəslədiyi. Oy, Sənə Bədalov. Şəxsən bəslədiyi oyunçudur. Sənə Armayla bəli, yetişdirdiyi bəli, perspektivli oyunçudur. Kamil, Rapsan Stiskoycis, Xorvatiya yığmasının həvəskarı. Məzahir uzun bir pas. Emin Drossi. Arxıya. Sazına tezden bir Drossi. Hücum davam edilir. Kamil koşuyor. Bir oturmaya gördünüz dedim axı. Cavidin yetirmesi bir olur. Oy, Sali. Uzaqlaşdı. Divini gir. Uzaqlaşdırdı. Elbayt komandası birinci oynayıp yadızadırsa Qarabağla oynadılar. Qarabağla Nitsiya qaldı 6-6.
Çok gergin oyun oldu ama. Oy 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 oy. Ama 6-6 kaldılar da. İçiye kaldılar. Karabağ'dan az udacıydılar değil. 6-5'i durdular. Son dakikada, son saniyelerde Karabağ geldi, bir de yapıştırdı. Yüzsene normalli. Köşey. Karoş. Barbaçı. Eşen. Artura. Ya. Kamil. Kamil. Oho. Oy. Seni Kamil. Sağ ol seni Kamil. Bravo. Cavit. Diagonal Cavit'in yetirmesi böyle. Böyle olar. Ejdaha şimdi maşallah. Tı maşallah. Kaşı yumuşak yerinden kaşı. Gözleyemezsin. Cavit'in yetirmesi. Bağlı beslediği oyuncusu be. Beslediği oyuncusu. 2-2. Yani 2-2 oldu hesap. Vossu. Abaşav. Arturo ve Arturo'ya burada karşı. Çubutinski, Mubutinski, Hareketinski, burada Varinski. Arturo buradan koyabilir kapıya. Altı adım hakim saymalı bildiğiniz kimi. 5 metrede, evet 5 metrede çekenler. 6 adım. Vay sene girdi. Hala. Yine de Arturo. Yine de Arturo Eşen Aslanov. Köp payı fırlayıp. Değil bu çempiyonatta. Çempiyonatın en yakışı oyun sözüm hocam. Tak tutardı gıday. Bezdim daydı. Ne kadar olar ya. Bildiğiniz kimi olarak turnirin startı diye komandalarını verdik. Hansısa bir koeffisiyenti yoktu diye. De misal için diye ki güçlü komanda, zayıf komanda oynayanda misal için oyuncusunun hansı oyuncusu turun oyuncu seçilmeli əlavə koeffisiyent verə bilmirik. De misal için burada esas göstəricilər daha az da hamısı quru-quru Galevoy paslar bir de ki vurulan qollardır. Hələ ki rəqibin saçın ağırlıq koeffisiyenti hələ ki mövcud deyil. Çünki çempionat biraz 5-6 tur oynasın ki komandalar yerbəli olsun. Ondan sonra o ki koeffisiyentlər, qəşək koeffisiyentlər gələcək. Misal üçün hətta 5 dənə qol vuran oyuncu misal üçün hansısa bir oyunda 1 dənə qol vuran və yaxud da 1 dənə 2 dənə Galevoy pas verən oyuncuya oyuncudan yəni ki aşağı bal yığacaq. Yəni belə şeylər var. Onun hamısı sistemada defanın yığı düzəltdiyi qurduğu sistemdir. Heç analoqu, ataloqu olmayan icarda belə androloqu, analoqu, ataloqu, mamoloqu, nənoloqu olmayan bir yanındakı sistemdir. Yəni yatsa dursa affa, gecə gündüz eşsə, yatsa, kitablar oxusa, yəni o sistemi həyatı boyu yəni fikirləşə bilməz. Həyatı boyu. Dağ adam Kamil. Kaşıya aslan, aslan var, dur, et de uçtu aslan. Kaşıya, dağ adam gidi. Kamil, oba, ema. Çeri, Allah, Kamil'e bak. Bırakın lan, bunu beyahtandan bırakın lan. Beyahtandan bırakın vırsın lan. Beyahtan giren kim ikisini vurur ki? Beyahtandan eşir meydanda da Kamil. Bırakın vırsın lan, bırakın ders geçsin lan. Rəqibə başa salsın lan, izah edersin. 3-3 oldu hesap. 3-3. 3 ve 3. 3 ve ne 3? Söyle oradan yiyor. Thank you.
aşağı Yema. Yema. Oysa az gol girecekti. Pervin. Yok pas geçmedi. Zavar Esanov top trilli. Kimdir foldu? Kimdir ştrafik? Kim var ya buradan? Kimdi o gid oğlan? Kimdi o? Barmağın bağı soxuf. Yağa sürtüf. Duz səpəli ifgiyen oğlan. Kimdi öyle? Artur Eşen. Yapma. Yok bu sefer yok. Yemay. Bedelov. Karvin, elə biz de yenə də Nitsiyə bizə lazımdır arkadaş. Yenə biz Nitsiyə gəlməmişik bura. Bizə de lazımdır Nitsiyə. Ya turnirin favoritiyim de ikinci dəfə Nitsiyə eləyirik. Beş şular da biz nəyə Fransa yığmasıyıq biz nəyə biz. Hadi ne yapıyorsun abi? Ne yapıyorsun hadi? Hadi ne yapıyorsun? Kapıyor burada lan. Ne var bu? Zahar Aslanov. Köşeye zərbələr var bu Sulaxa istin. Ama tələsir, ne tələsir. Köpüş getdi. Namik. Tez bu yılda attı deyik gələ. Oy. Uzun bir ara versendir. Artur narazıdır. Nereden alırsın? Ara versene. Elnur. Boş köşey. Zahar Esanov topa ne demişti? Artur'a gider. Artur. Ayak. Kapsis de maşallah. Zeyf şah değil ha kapsis. Oysa. İyi. Mezayı kapçıyız ki. Tez bu yolda attı. Yema. Tezzi. Tez attılar. Yema. Yema sağa. İyi. Zar. Dinozor. Ay. Arxıya. Yerasi. Boş. Biraz tələsdi. Excuse me. Biraz tələsdi. Abişov. Mərkəzə. Artur yerdədir. Qalxdı Artur. Kimdir yüzü yürmə? Yömrə bu işi. Valla, qaytar sizi. Yox. Mazi. Sarılar al. Boş. Köşey sola. Ay sani. Çerkezi bıraktılar meydan için. Çerkezi bıraktılar beni.
Terry, Terry Çerkez. Stadion qışqırır Terry Çerkez. Terry Çerkez meydançaya daxil oldu. Ve stadion qışqırır, stadion Terry Çerkez deyir. Çerkez Terry, Terry, Terry Çerkez. Meydançaya daxil oldu. İyi, ay, ay, ay. Yox, qalçı yerdi Bədəlov. Söz attı. İyi, Mazi. Yox, yox, Ema. Ema, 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 pop, pop, pop. İyi, boş. Ay, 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 sarı qalçı yerdi de. Mazi. Mazi, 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 Mazi. Aslaveşin Arturo, Arturo sağa. İyi, yox. Görmeyen de görmür dana, görmeyen de ne yemir? Görmür dana, görmeyen de görmür. Pervin. Ay, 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 ay. Öyle bir episodlarla gitti, bir de şişiyorlar. İboş. Sarkarov İboş. Karoş, Kasapçık. Köşeyi Arturo, avrızdan Arturo, bir baktana, bir baktana, bir baktana, bir sağa bak, sola bak. Çerkez, Çerkez özü ilerleyir, böyle sərbləşmişəm, evlenmişəm de. Geçen oyunda bize karşı haksızlık olur. Çerkez. Sabah işte beni çöndü, Nur'un beni çöndü. Aslına bak, beni çöndü. Bir ütüs ne de, bu yine ütüs olacak, yine niçi olacak, çıxal olacak, zaman önce 6 xal deyici. Bilsen ki lider bize kufa, oy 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 biz. Biz favorit değiliz biz çempionatda. Kamil başlayacak ama. Gel. Başka Kamil burada alamsan yaxşı oynayır. Belə baksan Kamil alamsan yaxşı oynayır. Dağ adam. Dağ adam be. Dağ adam. Gel. Krasaçık. Yaxşı oynayır. Burada Pervin. Altı başladı tez. Cezzi. Hüseyin. Barov. Sağa, köşeyi. Ema, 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 ema. Ema, ema, yax. Ne oldu baş Aslada ve Aslada ve Jelar Turay'ı Fol Ştraf vardı burada. Hakim de sarı kart çıkarttı. Gel görün bura. Arda zencisi. Kaç bizden bir sene buraya girme. Bizden mi? Bizden mi? Ya bura. Uçsiz yerde de. Sarı kart. Sarı kart verdiler İboş'a. Temiz sarı kart dedi. Marı kart dedi. Temiz memiz. Təmiz nə məmiz? Təmiz məmiz saraka. Təmiz məmiz. Bu oyunun bitməyə də 8 dəqiqə vaxt qalıb. 8 dəqiqə. Cavit deyir, qapçı bir dinlə dura. Sağa çəkil, sola çəkil, dala çəkil. Qabağa çəkil, bir dinlə dura. Stenkaya komanda ver. Cavidin beyni çönübücü. Diagonal Cavidin qapağı atır, statistikalar qaynayırıcı. Yine sevleştiriyorsun lan mi? Ne oldu? Başlıyor da burada ne? Başa Sarı Zahir, Stenka durma kaydası var. Yok, girmedi. Pervin.
Pervin sola. Hoppa. Arturo. Arturo. Yax. Dəsən boyun mıx olacaq. Boyun mıx dəsən mıx. İçi olacaq. Abışov. Abışov. Sola üçün kədər. Arturo. Abışov. İyi. Nəsə olmalıdır burada. Ay. Az qala girəcəydi. Ay, bəxti yətdi səbə rəqibin. Ne burada yıxdılar, mıxdılar. Ştrafdır, outdur, nədir? Outdur, kişim deyir. İbaş. Qabağa küpuldatdı, yetosu, yaxşı oynadı burada, yema. Oyna, əllə oyun. Mazi, top treldi, İbaş, eh. Avansikoya alınmadı. Daha bir out sarılarında. Çarkes. Oy, çok tabii ki olabilir burada. Dosu. Yok. Beyin çöndü, kapağı atır yavaş. Nur'un kapağı atır, cesebleşiyor. Zidane hesablaşıyor dedi. Kapısı kimi bilir. Beynimi söndürme. Kapısı dedi, beynimi söndürme. Ay. Kola bak, kola. Kapısı görmürdü zərbəni ve pajalısta. Tosu Hüseyinov Servan Ziyad. Gol vurdu. Bravo, bravissimo. Tosu Hüseyinov Servan Ziyad. Bəli, ərəblər kimi 4 tane adı var. Dabadalım. Tosu. Bəli, ərəblər kimi 4 tane adı var. Dostu Hüseyinov Servan Ziyad. Qəşəy. Ay. Dostu Hüseyinov Servan Ziyad. Çox maraqlı adı var. Çox qəşəy adı var. Mazi, çare. Ay. Ay sana, bu neydi? Bir tane nallah girəcəydi ha, bir tane nallahsa girəcəydi. Prosto neyse, top ayağına yaxşı oturmadı, zavur. Ve hal-hazır Fizuli komandası üstün durumdadır. Evet, iki işte məğlub olma fikrində deyil. Elbayt hiç məğlub olma fikrində deyil. İyi. Hələ belə bu komandası prinsipiallıq o qədər yoxdur. Bunların arası prinsipiallıq ikinci dövrədə olacaq. Yəni onda oyun qırğın olacaq. Maraqlı olacaq. Daft maraqlı belədir. Ay, sastavlar yığıb gətirəcək. Hələ belə doldurub gətirəcəklər. Sastavlar ağzına kimi yığıb gətirəcəklər. Qəşi. Hop. Nə fu. Bu oyunda son 3 dəqiqə təxminən. Qabağa. Emin abişu neydi? Başım getdi ki. Emin Bağırov. De Rossi. Zahor. Emin abişu. İyi. Krasovçik. Neydi? Ştraf oldu orada. Yox.
Follar 8'dir bəli. Fizulik komandası follar 8, 2 folda Elbayt götürə bilsə penalti vuracaq. İyi. Yox. Şey. Yox. Eliş gedir. Eliş. Sinirlərimə hakim olamıyorum abi. Oy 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 yavaşaf. Allah, bu da Sego, neysen tay. Abi şov emin. Abi şov emin. Hesab beraberleşti, deyəsən boyun mıxdı. Demiştim boyun mıxdı, mıxdı oyun. Boyun mıxdı, boyun mıxdı. İkinci mıxdı bu günleri. Deydi abi bu günler yok, ümumiyyətcə. Elbayt komandasının ikinci mıxdı deyəsən. Bu oyunda mıx olsa neçə olacaq? Mıx olsa yani bir dənə xal gələcək, iki xal. 2 dənə mıx eləmiş komanda olacaq. Elbayt komanda. İyi. Çərkez. Out kazandı Çərkez. Son saniyələr. Son dəqiqə son saniyələr. Çərkez. Yax. Eşen. Yok yok. Nura. Dokuz. Dokuzuncu faldı. Bir daha fal penaltiydi. Fizulik Amas dikkatli olsun. Fizulik Amas dikkatli olsun. Abi Şahin. Yok, Blavoy kazandılar. Ve su oyunda bitti. Oyunda bitti. Tebrik edik. Tebrik edik. Tebrik edik. Tebrik edik. Tebrik edik. Her iki komandanı niçin oldu? Tebrik edik. Her iki komandanı. Like verin, abone olun, paylaşın. Ve hemşe mihriban olun. Uğur aramızda. Ya gelen yürüyüşlere dek. Sağ ol. Öyle de çempiyon Yagboz. Çempiyon Yagboz. Uğurlar.